Telefonunuzda 5% batarya qalıb, amma birdən-birə sönür, narahat olmayın. Bu hələ bateriyanızın ömrünün bitdiyi mənasını vermir. Bir çox smartfonlarda batarya faiz göstəricisi bir qədər qeyri dəqiq çalışır. Amma tek help olan yerdə belə problemlərə görə narahat olmağa dəyməz. Gəlin, bu məsələnin də həll yolunu öyrənək. Azərselin təqdimatında tek help rubrikasını izləyirsiniz. Azərsel, rəqəmsal dünyanı yarat. Cihazınızın düzgün batarya faizini göstərməsi üçün batariyanızı kalibrasiya prosesindən keçirməlisiniz. Bu prosesi həyata keçirmək üçün bir neçə üsul var. Bu üsullardan ən asanı kod formasıdır. Sadəcə zəng bölməsinə ulduz DS 0028 DS kodunu yığırsınız və qarşınıza gizlin batarya ekranı gəlir. Bu ekranın alt hissəsində yerləşən Quick Start düyməsini basaraq kalibrasiya prosesinə start verirsiniz. Amma bu prosesi həyata keçirməzdən əvvəl mütləq batariyanı 100% doldurun. Kod üsulu əsasən Samsung cihazlarında çalışır. Digər cihazlar üçünsə bu prosesi həyata keçirə bilən tətbiqlərdən də istifadə edə bilərsiniz. Misal üçün, Play Store-dan yükləyə biləcəyiniz Battery Calibration adlı tətbiqə daxil olan kimi qarşınıza Calibrate Battery düyməsi çıxır. Bu düyməyə basdığımız an kalibrasiya prosesi başlayır. Amma bu tətbiqdə root olunmuş cihazlar üçün nəzərdə tutulub. Yaxşı, bəs hər iki variantın işləmədiyi cihazlarda kalibrasiyanı necə həyata keçirmək olar? Çox sadə. İlk öncə smartfonunuzun bateriyasının tamamilə bitməsini gözləyirsiniz. Telefon söndükdən sonra onu şarja taxıb sönülü formada bateriyanın 100% qalxmasını gözləyirik. Smartfonda olduqdan sonra isə onu yandırıb 10% enerjisini istifadə edib, sonra yenidən söndürüb 100% dolmasını gözləyirik. Bu prosesin tamamlanması ilə birgə smartfonunuz artıq yenidən kalibrasiya olmuş olur. Bu da o deməkdir ki, artıq smartfonunuzun bateriyasında nə qədər enerji qalıbsa, ekranın üstündə yerləşən faiz göstəricisi də elə sizə tam ona uyğun rəqəmlər göstərəcək. Bateriya kalibrasiyası üçün lazım olan tətbiqin yükləmə linkini YouTube videomuzun açıqlama qismindən tapa bilərsiniz. Daha çox belə faydalı həllər və köməklərdən xəbər tutmaq üçün YouTube kanalımıza abunə olun. Əgər bizi Instagramdan izləyirsinizsə, videoları save etməyi unutmayın. Əmin olun ki, bir gün mütləq köməyinizə çatacaq. Hey, bir də salam. Aşağıda gördüyün bu videoda sənə maraqlı gələ bilər. Mütləq izlə. Kanala abunə olmaqsa yaddan çıxmasın.